Salam dostlar. Mənim əziz əzizlərim, mən əzizlərim. Baxın, bunu sizlərlə öz düzəltdiyim, öz qurduğum avtomobildir. İstəyirəm, baxın, bu avtomobili özüm qurmuşam. Kartlardan düzəltmişəm. Bu avtomobili necə düzəldəcəm, haqda danışacağam. Çox gözəllərimiz deyil, mən öyle düşünürəm. Mən biraz, məsələn, belə avto-xudigan deyiləm, yəni elə şeyləri sevmirəm. Mənim sevdiyim drift avtomobillərdir deyə mən drift avtomobili şəklini yığmışam. Gördüyünüz kimi, burada egzoz var, baxın. Zor, egzoz. Qarşı əcdaha kimi yığılma. Avtomobilin təkərləri də gedir. Mən bu avtomobili necə yığdığım haqda danışmaq istəyirəm. Mən sizə, dostlar, bəs bu avtomobili necə yığdım? Bəs bu avtomobili yığmağımın səbəbi, bəs bazı o gün belə oturmuşdum, işim gözüm oxuyur, dedim yani, oturmaqdan sonra bir avtomobil yığım, avtomobil kartlardan, yani həmişə hazır, yani taxtalı kəsilmiş el alıb yığırıq, yani üçdən qoydanlar edirik. Bu səfər özüm yığırım, yani hər bir şey, yani egzosundan tut, təkərlərinə qədər özüm eləmişəm. Mən sizi təkərlərinə izləyəcəm, danışacağım, baxın, oyal qələmlərini bilirsiniz. İndi reklam olmasın. Bu oyal qələmlərini siz bilirsiniz. Bu oyal qələmlərinin bu pipetkası var. İçindəki rəngli pipetka. O pipetkalar çıxar. Baxın, təkər kimi istifadə etmək var, görürsünüz. Siz bəs necə sözcəyimiz haqqda danışın. Biz təkərlər gedəcək haqqda. Təkərlərin gedməyi üçün, baxın, pipetka var. O pipetka ilə disk yapışdır. Sonra pipetkanın içində bir dənə də pipetka atın. Yani pipetkanın üstünde bir tane pipetka verirsin. Yani böyle doğru pipetka. Bu da böyle dönmesin böyle. Alındıracak, böyle dönecek. Ya dostlar. Avtomobilimizin tekerleri dönecek. Taxtan necə düzəldəyimizi, yani tekerini necə düzəldiyim haqqında alışayım. Geri gözdən. Tekerleri necə düzəldəcəyim haqqında alışayım. Təkərləri necə düzəltmişəm, o haqda danışam. Təkərləri düzəltməncə taxtdan özümüz kəsirik. Kəsdikdən sonra kəlbətinin iki dişinin arasına qoyuruq. Və bundan sonra iki dişinin arasına qoyduqdan sonra isə taxtanın belə orta hissəsindən bir diş açırıq. Pipetkarı yapışdırırıq. Dediyim kimi ikinci pipetkanın sonra dişini yapışdırır və öz istədiyimiz halda yığa bilərik. Çox hal ola bilər. Məsələn, bizim bu Porsche kimi ola bilər. Nə bilim, bizim düzəltdiyimiz Humvee kimi ola bilər, çox bir şey var, amma mən belə yığılışı, dedim belə, necə deyib, şey yoxsa deyək, Qalimvari yığılışı. Qalimvari üçün yığmamış, amma indi olmasın, Toyota, reklam olmasın, Toyota Hilux-un avtobusuna görə yığmışam. Bəs Toyota Hilux üzrə yığılmış bir avtomobildir, deyir, sonra durbasını özüm istəyirsən. Özüm çatmışam, istezal eləmişam deyicim, özüm çatmışam. Daha hava olmasını istəyirsinizsə, bəs içinə taxta qoya bilərsiniz. Taxtanı yandırdıqdan sonra böyle hava çıxacaq, böyle ucunu, böyle. Bizi alov çıxacaq, ne böyle dağışaq görmüş olacaq da, yani böyle. Əsl, Ali. Dostlar, baxın, bu da avtomobilimizin pəncərini özüm kəsə bilərsiniz. Ben avtomobil öz quruşumuza görə yığıram, mən necə yığdığımı haqqda danışım. Baxın, bu Euro kartlarından gəldirmişdir. Arxasındakı markanı göstərməyə sonra reklam olacaq. Buradan yığa bilirsiniz. Burada da reklam var imiş, görməmişəm. Baxın, bu kartlardan yığa bilirsiniz. Ondan sonra baxın, görürsünüz. Kənarından bu kart yenidir, baxın. Öz istədiyimiz avtomobili kəsir. Qələmimiz düzəldirir. Bəs belə yığa bilirsiniz. Görürsünüz. Rekomanda orada olsun. Kartı belə yığdıqdan sonra baxın, bir avtomobillər olacaq. Kartın üstündə dediyimiz kimi çəkəcəyik. Ondan sonra öz istər çıxdıqdan sonra pəncərə istəyən qoyub onumuzu yapışdıra da bilərik. Stop. Elədir, baxın. Buradan da elə tutmuşam. Bu hissəsində bir çox kart istəyir. Dayam olsun, avtomobil üçün bağışlayıcı. Qarşım ağırtıcını eləmişəm. Alfara, yəni duruncu
qat yerini özüm necə deyim? Turuncu rənginə birləşməsi rəngdə eləmişəm ki, o daha bilinsin. Qaran da elə makin eləmişəm, daha belə əsəbi görsənim. Bəyəxam, yəni uşaq kimi, sən uşaq avtomobili kimi daha səhv. Sən zor daftı. Sən bu qədər idi. Bir də bitqarı tutmaq üçün iki dənə baxın, ortadan kəsilmiş qart görürsünüz. Ortadan kəsilmiş iki dənə qartla düzəltmişəm. Yəni istəyirsinizsə dəqiqliyim. Yəni necə görsənməsin, yəni necə çox da istəyirsinizsə videonu çəkə bilərəm, onu muhatı yaza bilərsiniz və videonu çəkə bilərəm. Videoları like atmağı, abunə olmağı unutmayın. Sağ olun, salamat qalın. Dediyim üçün də altı yorumlarda yaza bilərsiniz. Mən dəqiqliyinə avtomobili necə düzəltdim, necə yapışdı. Mən qədər dəqiqliyinə göstərim və necə olduğunu da sizin üçün çəkim. Sağ olun, sağ qalın. Görüşəndə və tikərlər də gedir. Bunu da belirtim. Sağ olun, salamat qalın.